Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Allahümme accel veliyyikel farac. Selamun aleykum əziz dəyərli möminlər. Xoş gördük sizi bu gözəl ayda, Ziyafətullah ayında. Allah Teala Ramazan ayında elədiyimiz duaları, ibadətləri bizlərdən və sizlərdən ali dərəcədə qəbul edəsin inşallah. Cabir ibn Abdullah Ənsari Peyğəmbərin sahabələrindəndir, belə nəql edir. İnne Rasulallah raqiyəl minbər fəqalə amin. İlə ən rəqəd dərəcətəl ula. Günlərin birində Allah Rəsulu, Allahın salamı olsun Peyğəmbərə və onun əhl-i beytinə, məsciddə minbərə qalxarkən minbərin birinci pilləsində dayandı və amin dedi. Sümmə rəqəs saniyyətə fəqalə amin. Sonra ikinci pilləsinə qalxanda dayanıb amin dedi. Sümmə rəqəd dərəcətə salisə fəqalə amin. Daha sonra minbərin üçüncü pilləsinə qalxdı Peyğəmbər və yenə dayanıb amin dedi. Bu üç kəlmə hikmət dolu bir kəlmədir əzizlər. Bu kəlmələri açıb şərhə ehtiyacı var. Bu kəlmələrlə Peyğəmbər bizə bir neçə dənə mahiyyəti burada izah edir ki, bunun üçün biz hədisin ardına müraciət edək. Bu hadisəni müşahidə edən Peyğəmbərin yanında olan səhabələr soruşdular ki, ey Allahın Rəsulü, nə üçün 3 dəfə amin dedi? Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm buyurdu. Cəəni Cəbrail. Cəbrail mənə nazil oldu və dedi. Şəqiyə abdun zukirtə indəhu fələm yüsəlli aləyək. Peyğəmbər hər nəyəsə amin dua olunsa Peyğəmbər amin edir, mütləq o qəbuldur. Çünki məsumların duaları, nifrinləri mütləq qəbuldur. Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm Cəbrailin ona nazil olan bu hadisəni 3 aminlə bizə bunu izahat verir ki, niyə Peyğəmbər burada amin deyib? Buyurur ki, şəqiyə abdun zukirtə ində fələm yüsəlli aleyk. Bədbəxt və üzü qara olsun o kəs ki, onun yanında sənin adın çəkilər, amma o sənə salavat göndərməz. Allahümme salli ala Muhammed və ali Muhammed. Həqiqətən bir məclis qurula, orada Peyğəmbərin adı zikr olula, insanlar gərək hamlıqla Peyğəmbər və onun əhl-i beytini salavatla yad eləsinlər. Onlara buyurur ki, şəqiyə abdun. Peyğəmbər də buyurur ki, amin. Peyğəmbər onun bədbəxt olmağı üçün amin deyir burada. Şəqiyə abdun zukirtə ində fələm yüsəlli aleyk. Bədbəxt və üzü qara olsun o kəs ki, onun yanında sənin adın çəkilir, amma o sənə salavat göndərmir. Fəqultu, mən də ona görə amin dedim. Sümmə qalə şəqiyə abdun ədrəkə şəhrə Ramazan. Peyğəmbər buyurdu ki, bədbəxt və üzü qara o kəsdir ki, o kəs ki, Ramazan ayı daxil olur. Fənsələxə anhu. Və Ramazan ayı sona çatır. Vələm yuxfərləh. Amma o günahlarını bağışlatdıra bilmir. Mən də ona amin dedim. Ramazan ayı daxil oldu. İnsan gərək Ramazanın fəzilətini dərk eləsin. Ramazanın mahiyyətini dərk eləyib oruç tutsun. İnsan bununla nə eləyər? Boş vaxt keçirə bilməz. Onlara buyurur ki, vələm yuxfərlə. Bədbəxt o adamdır ki, Ramazan ayı daxil olar, oruç tutmaz, Allahın rəhmətindən uzaq düşər, vələm yuxfərlə. Nə eləyər? Özünü bağışlatdıra bilməz. Onlara Peyğəmbər deyir ki, ondan sonra yenə mən amin dedim. Sümmə qalə şəqiyə abdun ədrəkə valideyhi əv əhəduhuma. Sonra Cəbrail dedi ki, bədbəxt və üzü qara olsun o kəs ki, valideynlərin hər ikisi ya ikisinə biri həyatdadır. Ya ikisi həyatdadır ya da biri həyatdadır. Fələm yudxiləl cənnətə fəqultu amin. Amma onların vasitəsilə cənnətə daxil ola bilmir. Valideynlərinə yaxşı baxmır, valideynlərin haqqını qoruyub saxlaya bilmir. Bu üç sifətlə Allah Teala Peyğəmbərə bunu göstərir ki, ya Peyğəmbər, bu insanlar sənin adın çəkiləndə və Ramazan ayı daxil olanda orucun mahiyyətini dərk eləməzlər, oruç tutmazlar və əgər valideynlərinə yaxşı baxmazlar, Allah Teala bu üç şəxsi bədbəxt adlandırır və Peyğəmbər də bunlara amin deyir. Allahdan dua elə ki, bizi bu şəxs
məqsəddən qərar verməsin, bizi Ali Muhammedin qapısında qocaltsın, bizi Peyğəmbər, Ali Peyğəmbərdən bir an olsun belə ayrı salmasın. Ən də duamız Mövlamız, Sərvərimiz İmam Zaman ağanın zuhurunu təcil qərar versin. Vəssalamu aleykum və rəhmətullahi və barakatuh.